Biz Qarabağda işğaldan azad olunmuş ərazilərin bərpasında bir sıra istiqamətlər üzrə həm şəhər salma, həm infrastrukturun yaradılması, həm də kənd təsərrüfatının inkişafı sahələrində Belarus şirkətlərinin gələcək iştiraki ilə bağlı məsələləri ətraflı müzakirə etdik. Bu sözləri prezident İlham Əliyev Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko ilə mətbuatda bəyanatla çıxış edərkən deyib. Biz dünən də bu gün də Belarusun aqroşəhərciliklər yaradılması sayəsində təcrübəsini geniş müzakirə etdik. Mən Aleksandr Qriqoriyevçə məlumat verdim ki Qarabağ yaşıl enerji zonası elan edilib və birinci ağıllı kənd layihəsi praktiki olaraq həyata keçilməyə hazırdır. Əlbəttə bu sahədə Belarusun təcrübəsi nəzərə alınmaqla bu istiqamətdə işləmək çox maraqlı olardı. Mən daha sonra dedim ki, biz ərazilərin bərpası işlərinə yalnız dost ölkələrdən olan şirkətləri cəlb edəcəyik. Belarus da Azərbaycan üçün belə ölkədir. Qarabağın bərpası layihələrində üç dost ölkədən olan şirkətlər artıq işləyirlər. Ümidvarıq ki 4-cü ölkə Belarus olacaq. Biz bu səbəbdən məsləhətləşmələri davam etdirmək üçün Azərbaycan hökumətinin üzvlərinin Belarusa səfərləri barədə artıq razılıq əldə etmişik. Sənaye kooperasiyası bizim münasibətlərin çox böyük segmentidir. Hökumətlər arası komissiyanın həmsədrləri layihələrin uğurla həyata keçirilməsi barədə bizə məruzə ediblər. Aleksandr Qriqoriyeviçlə Biz bu layihəni Belarus traktorlarının yığılmasından başladıq. Sonra başqa istehsalatlara, avtomobillər, yük maşınları, kombaynlər, avtobuslar və bizim Yaşıl Qaraqabğ zonası konsepsiyası çərçivəsində işimizə çox yarayacaq elektrobuslar istehsalını da nəzərdə tuturuq. Alternativ enerji mənbələri yaradılmasında Belarus şirkətlərinin iştiraki ilə bağlı məsələləri də müzakirə etdik. Bir sözlə, görüləsi işlər çoxdur. Mən bu gün də dünən də qonaqlara dedim ki, Erməni işğalından azad edilmiş ərazilərin sahəsi Luksemburqdan 4 dəfə böyükdür. İşin həcmini təsəvvür edə bilərsiniz. Bu ərazidə hər şey dağıdılıb.